İran Küveytdə Müdafiə Nazirliyinin hərbi akademiyasına zərbə endirib. Rusiyanın Moskva vilayətinin Elektrostol şəhərində yerləşən logistika mərkəzinə Ukrayna tərəfindən endirilən zərbələr nəticəsində yanğın baş verib. Да, походу. Ну, один корпус точно сильно прямо огонь до неба там. Rusiya Azov dənizində və Qara dənizdə Rusiya tankerlərinə qarşı uzun müddətli dron kampaniyasına cavab olaraq Ukrayna gəmilərinə kütləvi şəkildə zərbələr endirməyə başlayıb. Amerika Hörmüzqanda su emal edən və su təchiz edən mərkəzə və su kəmərinə zərbə endirib. Həmçinin Hörmüzqanda duzsuzlaşma zavoduna zərbə endirilib. Zərbə nəticəsində dəniz suyu nasos stansiyası və elektrik transformatoru məhv edilib. Hücum nəticəsində ümumi əhalisi təxminən 10.000 olan 20 kəndin içməli su təchizatı dayandırılıb. İran Küveytdə Şuayba Şimal elektrik stansiyasına zərbə endirib. İran İordaniyaya zərbələr endirib. Bununla bağlı sosial mediada görüntülər yayılıb. Amerikanın Hörmüzqan vilayətində internet xəttlərinə endirdiyi zərbələr nəticəsində 116 rabitə stansiyası sıradan çıxıb. Amerika ordusu İranda infrastrukturu hədəf alacağı təqdirdə İslam Respublikasının hərbiçiləri Birləşmiş Ərəb Əmirliklərinin hava və dəniz limanlarına zərbə endirə bilər. Bu barədə İran kütləvi informasiya vasitələri məlumat yayıb. İran Küveytin ən kritik neft infrastrukturunu hədəf alan dağıdıcı zərbələr endirib. Küveytin dövlət neft şirkəti Küveyt Petroleum ölkənin neft-qaz sənayesi obyektlərinin İran tərəfindən ardıcıl hücumlara məruz qaldığını rəsmən bəyan edib. Şirkətin yaydığı təcili məlumatda qeyd olunur ki, qəfil və intensiv şəkildə həyata keçirilən bu hücumlar nəticəsində neft infrastrukturuna çox ciddi maddi ziyan dəyib. Hücum zamanı strateji obyektlərdə çalışan əməkdaşlar arasında yaralıları var. Hadisə yaxın şərqdə gərginliyi pik həddə çatdırıb və qlobal enerji bazarlarında ciddi narahatlığa səbəb olub. Əgər bu gecə Amerika ölkəmizin mülki infrastruktur obyektlərini hədəf alsa, cavab zərbələrimiz zamanı vətəndaşların həyatının qorunması üçün Dubay və Əbu-Dabi hava limanları dərhal boşaldılmalıdır. Bu barədə Fars agentliyi məlumat yayıb. O, Hüceyrə və Cəbəl Əli limanlarının da dərhal təxliyə olunmalı olacağını qeyd edib. İran İslam İnqilabı Keşikçiləri Korpusu Amerikanın İordaniyadakı Əl-Ərzaq aviabazasına zərbə endirib. Sepah qüvvələri İordaniyanın Əl-Ərzaq bölgəsində yerləşən Amerika aviabazasına və qırıcı təyyarələrin sığınacaqlarına eyni vaxtda raket və pilotsuz uçuş aparatları ilə sarsıdıcı zərbə endirib. Hücum nəticəsində 2 qırıcı və digər 3 müxtəlif tipli təyyarə məhv edilib. Daha bir neçə hava gəmisinə isə ciddi ziyan dəyib. İranın ali rəhbəri Müjtəba Xameneyi Amerika və İsrail ilə müharibə başa çatana qədər ictimaiyyət önünə çıxmayacaq. Bu barədə TASS-a İrandakı mənbə deyib. Onun sözlərinə görə təhlükəsizlik ilə bağlı vəziyyət normallaşdıqdan sonra Xameneyi ictimaiyyət önünə çıxacaq.